Salam, BTV-nin efirində, mən Günel Novruzinin təqdimatında həkim postu verilişi efirdədir. Bugün Azərbaycanda və bütün dünyada çox aktual olan ultrasəs müayinəsində onkoloji xəstəliklərin aşkar edilməsindən danışacaq. Burada xərçəngi erkən aşkar etmək olurmu? Bugün həkim postunda cavabdır. Gülhane Hərbi Tibb Akademiyasında ixtisaslaşmış həkim radioloq Nazir Allahverdiyevdir. Xoş gəlmisiniz, doktor. Salam, xoş, təşəkkür edirəm dəvətiniz üçün, minnətdaram. Doktor, bugün Azərbaycanda və bütün dünyada ən çox yayılmış xəstəliklərdən biri də onkoloji xəstəliklərdir. Burada onkoloji xəstəlikləri ilkin mərhələdə aşkar etmək mümkündürmü? Sualınıza görə minnətdaram. Demək, ilkin mərhələdə təbii ki, diaqnostik dəyərləndirmədə ultrasəs müayinəsinin rolu əvəzsizdir. Biz buna ilkin müayinə tədqiqatı deyirik. İlkin müayinə obyektlərində təbii ki, hər bir müayinənin sahəsinin özünün bir qızıl standartı vardır. Məsəl üçün, biz bu bütün növ törəmələr buna aid edə bilmərik. Amma bəzi növ törəmələr var ki, ultrasəs müayinəsi onda əvəz olunmaz hesab olunur. Məsəl üçün, biz bunları qalxına bənzər vəz düyünlərini ilkin mərhələdə aşkar etməyə və onların sinfləndirməsində, tiras sinfləndirmə dediyimiz Amerika Radioloji Dərnəyinin düyünlərlə bağlı bir tiras sinfləndirmə qrupu var. Bu qrupun özü bu sinfləndirmə ilə biz düyünlərin risk faktorunu, hətta biopsiyaya gedib getməməsini, dinamikaya alıb alınmamasını və əgər biopsiya qərarı verilirsə, ondan sonraki dinamikada yəni müşahidə etməyə, aşkar etməyə bizə tam imkan verir. Bununla yanaşı, digər müayinələrdə, təbii ki, digər törəmələri də aşkar etməkdə ultrasəs müayinəsi əvəz olunmaz hesab olunur ikinci diaqnostik olaraq. Doktor, bəs burada xoş xəstəli və bəd xəstəli şişlər necə ayırt edilir? Burada belə deyim, bir peşəkar radioloqun gözünün çox böyük əhəmiyyəti var. Yəni, bir peşəkar həkimin baxışında çox böyük önəm var. Məsəl üçün, burada mən həmişə demişəm və yəni üstünü belə basaraq söyləyirəm ki, radiolojik dəyərləndirmədə radioloqun özünün özü ilə yanaşı digər məsəl üçün alandan ona, sahədə ona həkimlərin birlikdə konsiliumu çox böyük əhəmiyyət kəsb edir. Məsəl üçün, bir radioloji dəyərləndirmə olaraq bir tiroid düyünündə bir şübhəli, bir bədxəstəli törəməni görürüksə, bir endokrinoloqla birlikdə bunu konsiliyum edirik, dəyərləndiririk, laborator tədqiqatlara baxılır və daha sonra isə buna biopsiya qərarı verilirsə, yəni təbii ki, buna radioloq qərarı verir və ondan sonra mərhələdə həmin düyündən götürülən biopsiyanın bəd və xoş xəstə olması qərarı verilir və bunda da təbii ki, ultrasəs müayinəsi çox böyük əhəmiyyət kəsb edir. Doktor, bəs hansı orqanlarda daha çox bəd xəstəli şişlərə rast gəlinir? Təbii ki, biz bunların təbii ki, düyünlərin və törəmələrin differensiasiyası mütləq vacibdir və bunlardan deyim ki, sizə təbii ki, son dövrlər bağırsaqlarda və digər orqan və toxumalarda, məsəl üçün, bədxəstəli törəmələr artmışdır. Məsələn, daha çox süd vəzi qadınlarda daha çox müşahidə edilir. Bunda da yenə radioloji müayinə qızı standart hesab olunur, daha doğrusu ilkin mərhələdə onunla yanaşı mamografiya müayinəsi təyin olunur. Təbii ki, ilkin mərhələdə biz bilirik ki, radioloqun qəbulunu da getirməkdən xəstələr çəkinməməlidir. Məsəl üçün, bütün dünyada belədir. Xəstə özü də birbaşa, yəni radioloqun yanına gələ bilər. Mən bunu həmişə demişəm. Məsəl üçün, xəstə gedir mamoloqun yanına, mamoloq onu ondan sonra bizə göndərir. Və nəticə olaraq biz də bir onu müayinə etdikdən sonra xəstəni yenə təkrar mamoloqa göndərir. Yəni xəstələr özlərində bir şübhəli bir törəmə, bir şey hiss etdiyi zaman, yəni birbaşa radioloqun da yanına gələ bilər və zaten biz onu baxdıqdan sonra da adət üzrə ixtisaslaşmış mütəxəssisə göndəririk. Yəni burada da yəni xəstələrə bunu məsləhət görürəm ki, hər hansı bir şübhəli bir özlərində bir dəyişiklik hiss etdiyi zaman, yəni çəkinmədən mütəxəssisə müraciət edə bilərlər. Yəni bunu da demək istəyirəm. Doktor, bəzən olur ki, gəlirlər belə pasiyentlər siz dediyiniz kimi özləri müayinədən keçirlər, amma deyilən həkimin dediyi sözə fikir verməyib aparırlar rəy kağızını evə və illər sonra bu böyüyür, böyük bir şişə çevrilir. Sizcə necə olmalıdır? Yəni siz bunu görərkən xəstəyə nə məsləhət görürsünüz? Belə bir gözəl sualdır. Şəxsən öz praktikamda belə şeylərə, belə hadisələrə çox rastlaşdığıma görə, xüsusilə məsəl üçün bizi mental dəyərlərə mi bağlıdır, bilmirəm. Qadınların məsəl süd vəzi törəmələri ilə bağlı yəni ciddi yanaşmadığı məsələlər də görmüşəm.
Yəni məsələn bir düyün görürsən, şübhəli bir dinamika almağı məsləhət görürsən, 6 aydan bir məsələn bunun izlənməsini tövsiyə edirsən. Xəstə üzərindən 4-5 il keçir və axırda gedişmiş mərhələdə artıq qoltuqaltı limfalara, digər orqan və toxumlara yayıldığı zaman gəlir və bu biz bunda həqiqətən çox üzülürük. İlkin diaqnostikanın təməllərindən biri də radioloji müayinədir, ultrasəs müayinəsidir. Və təbii ki, biz bir şübhəli bir törəmə görmürüksə, biz onu artıq xəstənin onun özünə deyirik. Əgər biz burada irəli mərhələyə getmək lazım olduğu zərurəti yaranarsa, biz xəstələr növbəti etapları, kimin yanında olmasını və yaxud da ki, adəti mütəxəssislərə göndəririk. Yəni, biz burada xəstələrə çox həssas yanaşırıq. Təbii ki, burada yenə bundan öncə söyləmişdim, radioloqun işinə məqsədlə yanaşması, həmin günü və həmin saatda radioloqun işinə peşəkar yanaşması, çalışıb xəstəyə diqqətli vaxt ayırması. Baxın, bu günümüzdə artıq texnologiya və digər şeylər çox inkişaf elədiyi üçün hər kəs tələsir, yəni hər kəs deyir ki, vaxtında hər bir şey çatdırsın, amma bu təbabətə aid məsələ deyil. Həkim xəstəyə baxdığı, yəni müayinə etdiyi zaman onun qapıdan çöldə gözlədiyi xəstələrə xəstələrin sayına önəm verməməlidir. Yəni, bu məsələmi isə işdən söylürəm. Vaxt ayırmaq çox önəm daşıyır. Xüsusilə ultrasəs müayinəsində. Çünki bu törəmələrdə çox incə məqamlar var. Məsələn, gətirə bilərəm, məsələn, tiroid düyünlər, qalxana bənzər vəz düyünlərində, məsələn, radioloji kitablar var. 4-5 ciddi kitablar var. Bunlar hamısı işlənilib, uzun müddət bunlar protokollara salınıb və bunları edən transsinifləndirmə adında biz sinəmdə edilən radioloqlar birlikdə patosinifləndirmə işləyiblər. Bu xırda nüanslar var ki, yəni onu ancaq radioloq bilir və bunları biz diqqətlə yanaşmalıyıq. Məsələn, bir düyün görürük, məsələn, hamar konturdur, amma içərisində bir şübhəli bir məqam görürük düyünün. Biz bu xəstəyə bunu biopsiya tövsiyə edirik. Məsələn, görürsən, biz bunu tövsiyə edirik, çünki amma xəstələr buna bəzən əhəmiyyət vermirlər. Bundan bir şey çıxmaq, doktor, onsuz da məsələn, bu düyün hamar idi, başqa bir həkimdən soruşdum, bu düyünün içərisində təhlükəli bir şey yoxdur, ölçüsü normal idi, 15 millidir, məsələn, 10 millidir, amma hamar düyündür, buradan bir şey çıxmaz. Elə deyil, məsələn, solid düyün var, içərisində qalsinatı varmı, ətraf vəz toxuması ilə təması necədir, ətrafında bir limfa varmı? Boyun ətrafı linfa toxumaları da diqqətli yanaşılmalıdır radioloq tərəfindən. Ümumiyyətcə, bu işdə məsuliyyət, peşəkarlılıq, öz işinə ciddi yanaşmaq çox böyük əhəmiyyət kəsb edir. Doktor, demək onda öncədən bilmək olur, qalxanları vəzdə olan düyünlərin xərçəngə çevrilmə ehtimalı var. Belə deyim, bu radiolojik dəyərləndirmədə, ultrasəsdə qalxana bənzər vəz düyünlərində bəzən düyün özü bizə 100% nəticə verə bilir. Bəli, heç biz bunu patostoloji incələməyə göndərmədən belə düyün haqqında 100% da olmasa, bir 98% biz bunun bədxasiyyəli olduğunu deyə bilirik. Təbii ki, bu son sözü patostoloji incələnmə deyir, amma bu net şübhələndirdiyimiz o transsinifləndirmə deyilmişdim. Demək, bu düyünlər nədir? Bu düyünlərdə Amerika Radioloji Dərnəyi transsinifləndirmə adında bir sinifləndirmə yəni çıxardıb, protokoldur bu və biz məsələn hər düyünlə özünün xal hesabı ilə hesablayıb, onu sinifləndirmə hesablayırıq. Məsələn, ikinci tip sinifləndirmədə kalloid düyünlərdə, kistalar, bunda təhlükə olmur. Üçüncü tip düyünlər isə bunlarda hipoexogen olur, hiperexogen olur, izo olur. Yəni, biz bunda 3% şübhələnirik. Var 4-cü tip, 4A, 4B, məsələn, 5-ci, tiras 5-də biz artıq düyündə nahamarlıq görürük, düyünün içərisində solid komponentlər görürük, mikrokalsinatları görürük, ətraf toxumada linfa görürük və yaxud da vəz kapsulundan kənara çıxmağını görürük və yaxud da ki, vertikal böyümə görürük. Bunları bir arada gördüyümüz zaman biz artıq bu düyünün böyük ehtimalla xərçəng olduğunu söyləyə bilirik. Doktor, bu ilkin mərhələdir yoxsa sonrakı mərhələdə görürsünüz? Aha, bunu biz təbii ki, xəstələrdə, düyünlərdə belə bir şeydir. Qalxana bənzər düyünlər biraz fərqlidir. Bunlarda bəzən düyünlər çox sürətli böyüyürlər, bəzən düyünlərin qidalanmasına bağlı görə dəyişir. Bu, hər düyündə eyni deyilir. Bəzən düyünlər çox sürətli böyümə göstərirlər, bəzilər isə yox. Yəni, bu da yenə diferensial diagnostika, konsilium, endokrinoloq, cərrah birlikdə bu işdə çox böyük əhəmiyyət kəsb edir. Doktor, qaraciyərdə və böyrəklərdə olan kistlər törəmələr nə dərəcədə təhlükəlidir? Təbii ki, yenə də deyirəm, bu radioloji dəyərləndirmənin yenə qrupları var. Hətta məsəl üçün
böyrək dediyimiz kistaların düzgün də hələ Bosniak sinfləndirməsi var. Burada da radiologun üzərinə çox böyük yük düşür. Bosniak sinfləndirmə dediyimiz 1, 2, 3 tip, 4 tip kistalar var. Hətta 3-cü və 4-cü tip kistalarda onların septalarının yerləşmələrinə görə də, yəni içərisində rak kəsmələri olmalığına görə, kalsinatlarının, kalsifikasiyanın olmasına görə də, bəli, o kistaların içində də bədxasiyyələri var. Məhz bunda radiolojik şübhələnmə, radiolojik dəyərləndirmə hesabına şübhəli bir törəmə gördüyümüz zaman daha irəli müayinəyə, kontrastlı müayinələrə, KT, MRT və yaxud da ki, patolojik incəlimlərə qədər gətirib çıxardır. Qaldı qaraciyər törəmələrinə. Təbii ki, qaraciyər törəmələrində ilkin diagnostika əhəmiyyət kəsb edir. Burada yenə deyirəm, radiolojik mütəxəssisin yenə üzərinə çox böyük yük düşür. Həm ultrasəs, həm digər radioloji müayinə mütəxəssislərinin. Məsəl üçün, mənim praktik təcrübəmdə başıma gəlmiş bir hadisə haqqında sizə məlumat vermək istəyirəm. Demək ki, bir təxminən 45 yaşında bir xəstəmiz bizə müraciət etmişdi. Bunu başqa bir klinikada, məsəl üçün, bundan şübhəli bir törəmədir, qorxutmuşdular. Məsələn, bu törəmədən mütləq kontrastlı bir MRT tövsiyə etmişdilər. Təbii ki, doğru tövsiyə etmişdilər. Sadəcə, xəstə çox panikli idi və bununla bir xərçəngin olduğunu düşünürdü. Bir, iki mütəxəssisə getmişdi, yəni eyni sözlər təkrarlanmışdı. Təbii ki, bizim yanımıza gəldi. Burada yenə deyirəm, radiolojik elmi dəyərləndirmə, bir baza məlumatlarının olması kifayət eləyir. Məsəl üçün, biz baxdıq müayinədə, təbii ki, hemangioma görüntüsü verən bir düyünlüyüdür. Bunlar xoş xəstələr olurlar. Amma mütəxəssis hemangioma sual işarəsi bunun sayının çox olmasını deyib xəstəni, məsələn, bir panik halına gətirmişdi. Təbii ki, bu radiolojik incələnmədə, məsələn, mən gördüm ki, həmin bu hemangiomanın bir hiperoxogen vəziyyətdədir və kənarında bir kapsul var. Məsələn, radioloji kitablarda nə qeyd olunub? Məsələn, səmimi söhbət alındı deyə mən bunları açıqladım. Bir kapsul varsa bir törəmənin, bunda çox güman ki, hemangiomadır. Bu protokollarda qeyd olunub. Və baxıram, törəmənin kənarında bir kapsul var və mən rahatladım. Dedim ki, çox güman ki, hemangiomadır. Bunun sayının 4-5 olmağından rahat olmuyor. Amma yenə irəli müayinəyə göndərdik. Təbii ki, irəli müayinəyə göndərdik. Biz orada hemangiomanın çıxdığını aid etdik. Və demək istəyirəm, yəni alt qruplarda, xırda incə məqamlar bəzən ipucuları deyirik də biz onlara. Bəzən bizim köməyimizə çatır. Amma bu hər gündə, hər törəmədə bunlar baş verməyə də bilər. Onu gedirəm ki, radioloqun birlikdə işləməsi, digər mütəxəssislərlə və özünün də peşəkarlığının burada çox böyük əhəmiyyəti vardır. Doktor, bəs poliplərdən danışaq. Bunlar ən çox hansı orqanlarda görsənir? Ultrasəs müayinəsində siz bunu görürsünüz. Bəli, gündəlik praktik təcrübəmizdə bizim ultrasəs müayinəsində ən çox ök hissəsi polipləri bizdən, daha sonra stik hissəsində olan poliplər rastlayırıq. Ök hissəsi poliplərində də çox gözəl sual verdiniz. Biz onun da differensiasiyasını geniş şəkildə edirik. Ök hissəsi poliplərində ölkəmizdə biraz bu halda bir panik havası yaradılmış. Yəni bir ök hissəsi polipləri belə çox təhlükəlidir. Təbii ki, təhlükəlidir, amma burada da yenə differensiasiya diaqnostikanın böyük əhəmiyyəti vardır. Ök hissəsi poliplərinin özü ümumiyyətlə iki qrupa bölünür. Sizin də dediyimiz kimi bəd və xoş xəstəli ök hissəsi polipləri. Bəd xəstəli ök hissəsi poliplərində ən çox bizim rastımıza gəldiyimiz adenokarsinomalardır. Təbii ki, bunlar cəmi ümumi ök hissəsi poliplərinin 4%-ni təşkil edir. Təsəvvür edirsiniz, yəni o qədər böyük rəqəm deyil. Amma təbii ki, burada mütəxəssisin 4% aşkar etmək və burada peşəkarlıq tələb edir. Digər ök hissəsi polipləri isə xoş xəstəli. Bunların da demək yalançı və həqiqi ök hissəsi polipləri vardır. Neoplastik ök hissəsi, yalançı neoneoplastik ök hissəsi polipləri. Yalançı ök hissəsi poliplərinin 60-70% xolesterol ök hissəsi polipləridir. Demək, xolesterol çöküntü hesabına və digər baş verən mübarizə pozunluğu hesabına ök hissəsinin divarından mənfəzinə doğru bir çıxıntı şəklində biz onları görürük. Və bunların sayı hədsi çox olur. Yəni, daha çox onları görürük. Biz nə edirik bu zaman? Ölçülərinə dinamikaya alır. Məsələn, bir 4 mm-li, bir 7 mm-li bir polip gördük. Sayı 2-dir, 3-dir. Xəstəni panikaya salmağa gərək yoxdur. Biz bunları xəstəyə aidin izah edirik. Bu poliplərin izlənməsini tövsiyə edirik, böyüyüb-böyüməməsini və bunların dinamikaya alırıq. Və bir müddət sonra izləyirik, əgər bunlarda böyümə müşahidə olunmursa, xəstəyə xolesterol ök hissəsi polipinin yəni qərarını verə bilirik haradasa. Amma məsələn, görürük ki, bu poliplər 10 mm keçir,
sürətli böyümə müşahidə olunur və yaxud da ki, kənarında bir, yəni ətrafında bir daş var, o zaman biz xəstəni, yəni xolesterostoktin müəmməti tövsiyə edə bilərik. Yəni burada da yenə demək istəyirəm, diagnostikada o incə məqamları radiolog mütləq öz protokollarında, öz rəylərində qeyd eləməlidir. Öz səs poliplərindən o daha çox demə 60% xolesterol öz səs poliplərinin də o yalancı və həqiqi öz səs poliplərini aid etməyə də çox böyük əhəmiyyətlidir. Doktor, bəs bu poliplərin bu qədər çox yaranmasının və tez böyüməsinin səbəbləri nələrdir? Gözəl sualdır. Poliplərin, yenə öncələ demişdim, növlərindən asılı olaraq onların sürətli böyümə göstərməsi və yaranma səbəblərinin bir təbii ki, xolesterolun miqdarının artması və yaxud da ki, bu öz səs poliplərinin, məsələn, adenokarsinoma dediyimiz növlərinin, məsələn, sürətli böyümə göstərməsi və bu, biz onu müşahidə etdiyimiz zaman həmən xəstəyə birbaşa əməliyyatı tövsiyə edirik. Yəni, burada növlərindən olaraq dəyişir və bizim əsas məqsədimiz burada xəstəni müşahidə etmək, düzgün diagnostik etmək və həmin poliplərin diferensiyasını digər mütəxəssislə birlikdə dəyərləndirdikdə çox yaxşı müsbət nəticələr əldə edə bilərik. Üzə həkiminin rəyə diaqnoz yazmaq, müalicə yazmaq ixtiyarı varmı? Suala görə təşəkkür. Bu bizdə də təbii ki, bir çox mütəxəssis tərəfindən bəlkə də qeyd olunub, yəni müalicə protokollarında falan. Mən bunun əleyhinəyəm, yəni radioloqun işi əslində gördüyü bir törəməni, hər hansı bir dəyişikliyi, patoloji dəyişikliyi təsvir edib, doğru düzgün təsvir edib, məlumatları geniş şəkildə yazıb, raporunda, yəni rəyində qeyd edib, irəli bu sahə üzrə olan mütəxəssisə yönətməkdir. Əslində, diaqnostika özü bir geniş, diaqnoz qoyan şəxs təbii ki, klinik həkimdir. Radioloqun klinik həkimin içinə qarışmasın, biz heç bir zaman, şəxsən mən özüm, heç bir xəstəyə müalicə və yaxud da ki, klinik diaqnozlarda işinə, yəni qarışmağı heç vaxt etməmişəm. Və onun radioloqun işi doğru düzgün patolojik dəyərləndirməni düzgün təsvir edib, işi klinik həkimə ya cərraha doğru düzgün yönətməkdir. Yəni, ona görə də məsləhət görürəm ki, yəni hər kəs öz sahəsi ilə, öz işlə məşğul olanda yəni, nəticə daha yaxşı olur. Doktor, bəs ildə neçə dəfə ultrasəs müayinəsindən keçmək olar? Yəni, tez-tez keçmək bədənə zərərli deyil ki? Ultrasəs müayinəsi biz bilirik ki, hətta biz hamilələri belə, təbii ki, mən fetal müayinələr etməsəm də belə, amma hamilələri belə fetal müayinəsindən keçirlər. Yəni, bu səs dalğası olduğuna görə. Burada frekanslar səs dalğasıdır, yəni o heç bir yan təsiri yoxdur. Ona görə də radiolojik müayinələrdə ultrasəsin hətta uşaqları belə biz pediatrik üsyəm edirik və heç bir yan təsiri yoxdur. Və xəstələrin tövsiyəmiz təbii ki, müayinələrdən özləri də, yəni check-up dediyimiz müayinələrdə həm laborator, həm ultrasəs müayinəsi birlikdə dəyərləndirə bilərlər. Yəni, özləri də müraciət edə bilərlər. İndi, maşallah, məsələn, klinikaların sayı çoxdur, həm dövlət klinikaları, həm özəl klinikalarda. Yəni, xəstə rahatlıqla, yəni, bu artıq əl çatanlıq artmışdır da, yəni, əvvəlki ilə müqayisədə. Rahatlıqla özəl tibb, dövlət tibb müəssisələrinə müraciət edib müayinədən keçə bilərlər. Təcrübənizdə hansı yaş qruplarında ən çox onkoloji xəstəlikləri müşahidə edirsiniz? Burada demək təcrübəmizdə təbii ki, həmişə mən bir sözü qeyd etmişəm. Bu onkoloji problemlərlə bağlı risk faktorları arasında təbii ki, biz bir çox ədəbiyyatlarda stres faktoru və yaxud da ki, qidalanma, genetik faktorlarında çox böyük əhəmiyyəti vurğulanır. Şəxsən mən praktik təcrübəmdə daha çox genetik faktorlarla bağlı olduğunu daha çox görmüşəm. Təbii ki, burada alkoqorun, spirtli içkilərin yəni qəbuludur, skeytin qəbuludur, yəni alkoqor, bu skeytin qəbulu, sonra daha çox bir çox stres faktorlarının, ətraf mühit çirklənmələrinin, bunlar da təbii ki, onkoloji xəstənin yaranmasında böyük rol oynayır. Amma burada ilkin olaraq xəstələrdə daha çox gənc yaşlarda, biz xanımlarda süd vəzi xərçəngini çox təəssüflə qeyd edirəm, daha çox müşahidə edirik. Burada bizim maariflənməmizə çox böyük ehtiyac var. Məsələn, hər bir xanım özü-özünü də müayinə etməyi bacarmalıdır. Məsələn, xanımlar özü hətta yunarkən, tuş qəbul edərkən özləri-özlərini, süd vəzlərini müayinə edə bilərlər. Bəli, bundan həm özlərini müayinə edərək, həm şübhəli bir sərt bir toxmanı aşkar edə bilərlər. Və yaxud da ki, şübhələndiyi bir şey olduğu zaman, ağrılardır və yaxud da ki, əlinə bir törəmə gəldiyi zaman radioloqa, mamoloqa, yəni fərq yoxdur, yəni müraciət edə bilərlər. Burada məni ən çox məyus edən
gec xəstənin müraciət etməsidir. Təbii ki, bu bütün dünyada var. Bizdə belə daha bu işlərdə bəli, çox gec müraciət edirlər. Xanımlarda süd vəzi mən deyərdim. Kişilərdə təbii ki, prostat vəzi xərçəngidir. Sonra bağırsaqlarda baş verən bağırsaq törəmələridir. Və bunlarda gec biz müraciət etmək mən praktikada daha çox görürəm. Demək, ən çox təbii ki, süd vəzi xərçəngini biz 30-40 yaş arası xəstələrdə mən daha çox müşahidə etmişəm. Daha çox sonra 40-ın üzərində olan xanımlarda da bu daha çox müşahidə edir. Biz bilirik ki, məsəl üçün, ilkin olaraq, məsələn, gənc xanımlarda agresiv, daha hormonlara bağlı daha çox agresiv törəmələr də olur. Məsələn, invaziv duktal karsinomalar var ki, məsələn, bunlar agresiv növləri vardır ki, xəstələrdə, mən gənc xəstələrdə çox sürətlə böyüyüb ətraf orqan toxumalarda metastaz və linfanın böyüməsinə də gətirib çıxardır. Bu işdə təbii ki, yenə deyirəm, hər bir insanın özünün öz məsuliyyəti, özünə ciddi yanaşması və həkimə vaxtında müraciət etməsi onun belə deyim də həm həyatını xilas edir, həm onun maddi cəhətdən də onun xilas edir. Çünki biz bilirik insanlarımız maddi şeylərə çox önəm verir belə şeylərdə. Yəni bunda həm xəstələr özünün həyatını xilas edir, həm də maddi cəhətdən önə düşürlər. Yəni burada bunu mən vurğulamaq istəyirəm. Yəni, insanlardan bu işlərdə çox məsləhətli olmağı xahiş edirəm. Təşəkkür edirəm doktor, dəyərli zamanınızı bizə ayırdığınız üçün. Mən sizə təşəkkür edirəm. Həqiqətən bu günki tibbi verilişimizin çox faydalı olduğunu düşünürəm. Mən buna görə sizə və sizin əməkdaşlara öz dərin minnətdarlığımı bildirirəm. Təşəkkürlər. Xatırladaq ki, bugünkü qonağımız Gülhanə Hərbi Tibb Akademiyasında ixtisaslaşmış həkim-radioloq Nazir Allahverdiyev idi. Sağ olun, çalışın, sağlam qalın.